Elşən Sahiboğlu Babazadə Qəbələ rayonu Mıxlı Qovaq kəndində 4 aprel 1996-cı ildə doğulub. Həqiqi hərbi xidmətini Bakıda dənizçi kimi yerinə yetirib. Vətən sevgisi, torpaqlarımızın azad olunması istəyi onu 2020-ci ildən yenə müddətdən artıq hərbi xidmətə gətirdi. Qısa zamanda kiçik gizir rütbəsinə çatdı və sərhəd xidmətini çevik alayında qulluq edirdi. 44 günlük vətən müharibəsini başa vuran qalib hərbçi Cəbrayıl Füzuli istiqamətli şiddətli döyüşlərdə şücaətlər göstərib və hazırda da həmin rayonlarda xidməti davam etdirirdi. Anası uzun illər öncə dünyasını dəyişdiyindən atası ilə tək yaşayırdı. Ailənin tək oğlu, iki bacının tək qardaşı idi. Evində yeni başladığı təmir işləri sona çatdıqda toy edəcəkdi. Nişanlı idi. 13 sentyabr döyüşlərdə qəhrəmancasına şəhid olan Elşən Babazadə doğulduğu Mıxlı Qovaq kəndində bu gün dəfn olundu. Vətən uğrunda canından qurban verdi. Nar. Zəngilan döyüşlərində həlak oldu. Nə deyə bilərəm heç. Bu gün ən yuxarı, ən yüksək amal uğrunda şəhid oldu. Hə, şəhidliyimin üçə zirvədir. Onlardan birinə ona qismət oldu. Elgiz Oğuz Rəhman Həkimzadə, Ceyhun Əhmədov xanım, Mircəfərli, Dünya TV.